Bismillahirrahmanirrahim. Velhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi tayyibin tahirin. Ve la'nu daimu ala a'daihi mecma'in minel evvelin vel ahirin. Amin ya Rabbil alemin. Amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Allah'ın salamı, rahmeti, bereketi siz azizlerin üzerine olsun. Aziz bizi dinleyenler, inşallah biz bugün bu sabahı acı bir haberle açtık. Kardeşimiz, Ehli Beyt ruhanisi Hacı Şahin Həsənli kardeşimizin bu sabah dünyasını değişmesi haberini aldık ve her birimiz bu haberden üzüldük. Allah Tebareş ve Teala kardeşimize rahmet eylesin. Allah ailesine başsağlığı veririk. İmam Ali Yennəqi Mədrəsəsi adından Allah Təbarək və Teala evlatlarına uzun ömür, can sağlığı versin. İllərdir hacı əziyyət çəkdi, Əhl-i Beyt yolunda xidmət elədi və çox da böyük nailiyyətlərə nail oldu. Bir çox insanları Əhl-i Beyt əxlaqında, Əhl-i Beyt ədəbində, ədəblənməsində səbəb oldu. Allah özü ona qəni-qəni rəhmət eləsin. Əhl-i Beyt əleyhimussalam şəfayətçisi olsun. Əhl-i Beytin qonağı olsun. Hər birimiz dünyamızı dəyişəcəyik. Heç birimiz dünyada qalmayacaq. Allah bizə xeyirli, Allah bizə gözəl ölüm nəsib eləsin. Çünki onsuz da biz ölmək üçün yaradılmışıq. Necə ki Allah da Quran-ı Kərimdə buyurur ki, وَلَوْ كُنْتُمْ فِي بُرُوْجٍ مُشَيَّدَ Ayənin əvvəlində Allah təala bu ki, Eynəmə təkunu yudrikkumul mavt. Harda olursunuz olun, ölüm sizi yaxalayacaqdır. Vəlov kuntum fi burucin müşəyyədə. Hətta möhkəm qalalarda olsanız da belə. Heç bir qalalar belə sizi ölümdən qurtara bilməyəcəkdir. İzə cəə əcəluhum, lə yəstəqdimunə və lə yəstəxirun. Allah Quran-ı Kərimdə buyurur ki, insanların əcəli gəlib çatdıqda, Nə bir addım insan qabağa qoya bilər, nə bir addım geriyə qoya bilər. İmam Cəfər Sadiq əleyhissalamdan soruşdular ki, Yəbnə Rəsulillah, bir çox insanlar dünyasını dəyişəndə gözü açıq qalır. Onun gözlərinin açıq qalmasının səbəbi nədir? İmam Cəfər Sadiq əleyhissalam buyurdu ki, əcəl gələn zaman onun gözləri açıq idi və qırpbağa macal tapmadığına görə elə gözləri ona görə də açıq qalmışdı. Yəni, əcəl Allah buyur ki, gələn zaman İnsan bir addım nə qabağa, nə bir addım geriyə qoya bilər. Hər birimiz Allahın qoyduğu bir əcəli yaşayırıq və hər birimizin gün gələcəkdir ki, zamanımız dolacaq, ömrümüz tamamlanacaq. Biz ahirət və ahirətə iman gətirənlərdənik. Allah Teala bir daha qardaşımıza rəhmət eləsin, ailəsinə səbir versin. Mən Quran-ı Kərimdən bir ayəni inşallah oxuyum və Həqiqətən də bugün biz baxırıq ki, Şahin qardaşımız elə bu ayədə Allahın dediyi sifətlərə sahib olubdur. Allah Teala Məryəm surəsinin 96-cı ayəsində buyurur ki, Bismillahirrahmanirrahim İnnəl-ləzinə əmənu və əmilus-salihat O kəslər ki, iman gətirərlər və salih əməllər edirlər. Səyəcəəlu ləhum ər-rəhmanu vuddə Tezliklə Rəhman olan Allah onun üçün insanların qəlbində bir sevgi yaradacaqdır. Vud sözü məvəddət sözündəndir. Səyəc əlu ləhum ər-rəhmanu vuddə. Allah iman gətirib salih əməl edənlər üçün insanların qəlbində bir məhəbbət yaradacaqdır ki, bütün insanlar onları çox istəyəcəklər. Bax, bu günləri qardaşımızın dəfn mərasimini də internet vasitəsilə izləyəndə görərsiniz ki, minlərlə insanın orada gedib iştirak eləməsi, orada iştirak eləməyi özünə vəzifə bilməsi, rəhman olan Allahın insanların qəlbində qoyduğu o insana qarşı olan məhəbbətdəndir. Məryəm surəsinin 96-cı ayəsini Hacı Şahin qardaşımız Allah rəhmət eləsin, bu günləri bax, həmin misalda olan insanlardandır. Və həmçinin də hədislərimizdə gəlib ki, Əhl-i Beyt əleyhimussalam bizə tövsiyə edibdi ki, dünyada elə yaşayın ki, dünyanızı dəyişəndə sizin üçün ağlayanlar olsun.
Baxın, bu günləri qardaşımız da elə o həyatı yaşayanlardan oldu ki, insanlar istər namaz qılan, istər namaz qılmayan, baxırıq ki, hər kəs, məsəl üçün, bizim də bu gün tanıdıqlarımızın içində, qohumlarımızın, yaxınlarımızın içində heç namaz qılmayanlar da var ki, hamı həqiqətən bu xəbərə pis olubdur. Çünki Hacı Şahin öz əxlaqı ilə, öz ədəbi ilə xalqımızın qəlbində özünə məxsus bir taxt qurmuşdu. Allah Teala ona qəni-qəni rəhmət eləsin. Allah Teala Əhl-i Beyt yoluna çağırırdı cəmaatı, çağırdığı Əhl-i Beytin inşallah qonağı eləsin. Allah rəhmət eləsin, ailəsinə can sağlığı versin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.